Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri ve yessir li emri vahlul ugdatan min lisani yafkahu kavli. Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun. Bugünkü mövzumuz Allah'ı tanımağın yolu insanın özünü tanımasıdır ki, bu haqda söhbət edəcək inşallah. Bildiyiniz kimi dünya və axirət səadətinin açarı insanın öz nəfsini, həqiqətini tanımasıdır. Yəni insan öz həqiqətini, mahiyyətini tanıdıqdan sonra yaradanını da tanıya bilər. Həzrəti Rasulü Əkrəm sallallahu bu barədə buyurur ki: "Mən arafa nəfsə, fəqad arafa rabbə." Hər kəs özünü tanısa, Rəbbini də tanıyar. Yəni hər kəs öz yaradılış fəlsəfəsini bilsə, dərk etsə, Rəbbinin əzəmət və cəlalını görər. Onun qarşısında baş əyərək əmrlərinə tabe olar. Çünki belə bir insan artıq dərk eləyir ki, onun Rəbbi kimdir. Və məlum məsələdir ki, özünü tanıya bilməyən bir şəxs heç vaxt başqalarını da tanıya bilməz. Təəssüflər olsun ki, bir çox insanlar bu özünü tanımaq mövzusunda çox böyük bir səhvə yol verirlər. Deməli, bəzilər elə düşünür ki, insanın öz həqiqətini tanıması indi bizim sayılacağımız bu bir neçə şeydən ibarətdir və bununla da məhdudlaşır. Məsələn, insanın öz ad soyadını bilməsi, valideynlərini, övladlarını tanıması və ya hansı şəhərdə doğulub boya başa çatdığını və s. bu kimi digər şeyləri bilməsi. Və yaxud insanın öz zahiri görünüşünü tanıması. İnsan bilir ki, o baş, bədən, əl, ayaq, göz, qulaq və s. bu kimi digər şeylərdən ibarətdir. Və yaxud insanın öz batinini bir həddə qədər tanımasını deyək. Misal üçün, insan acdığı zaman yemək istəyir, kimsə onu qəzəbləndirdikdə, əsəbləşdirdikdə həmən şəxsdən qisas almaq istəyir. Və ya insanın öz valideynlərinə, öz ailəsinə, övladlarına olan məhəbbəti və s. bu kimi digər şeyləri bilməsi. Bəs yaxşı, bizim bu saydıqlarımız insanın öz həqiqətini dərk etməsinə kifayət edirmi? Əlbəttə ki, xeyr. Bu saydıqlarımızın hamısı insanın öz həqiqi mahiyyətini dərk etməyə sadəcə olaraq bir müqəddimədir. Çünki bu saydıqlarımızın elə əksəriyyəti heyvanlarda da mövcuddur. Əgər insanın əsl mahiyyəti bunlardan ibarətdirsə, bəs yaxşı o zaman insanla heyvanın nə kimi fərqi ola bilər axı? Bəs əgər onda belədirsə, insan hansı əsasa görə özünü digər məxluqatdan üstün hesab edə bilər? Halbuki Allah təbarik və təala Qur'an-ı Kerim'in İsra suresinin 70. ayəsində insanları digər məxluqatdan üstün olduğunu vurğulayaraq buyurur ki: "Əuzu billahi mineşşeytanirracim və faddalnahum alə kəsirin mimmən xaləqnə təfzilə." Və onları, yəni insanları yaratdığımız məxluqatın çoxundan xeyli üstün etdik. Biz bu ayəyə diqqət edəndə nə görürük? Allah Teala buyurur ki, insanı üstün etdik. Amma bizim bayaq saydıqlarımızın heç biri insanın nə üstünlük, nə fəzilət əlaməti deyir, nə də ki insanın özünün həqiqətini tanıyıb bilməsinə kifayət etmir. Bəs onda deməli nədir? İnsanın həqiqəti, əsl mahiyyətini bilməsi, dərk etməsi bunlardan ibarət deyil. Bayaq da qeyd etdik ki, İnsan bu şeylərdə elə heyvanlarla müştərəkdir. Deməli, insan neyin əməlidir? Öz həqiqətini, öz mahiyyətini tanıyıb bilməkdən ötürü çalışmalıdır, zəhmət çəkməlidir. Yəni, insan bilməlidir ki, haradan nə üçün gəldiyini və indi hal-hazırda harada olduğunu və axırda da hara qayıdacağını bilməli, dərk etməli və bu yolda ilahi hədəfləri nəzərə alaraq qarşıya doğru, irəliyə doğru getməlidir. Belə olduqda insan özünün əsl mahiyyətini dərk etmiş olar, öz həqiqətini bilmiş olar və
digər məxluqatdan, digər canlılardan o zaman üstün və fəzilətli olar. İnsan əgər belə etsə, o zaman həqiqi insaniyyət keyfiyyətinə çatmış olar. Bu barədə İmam Rıza əleyhissalam buyurur ki, Əfdalul aqli mərifətul insani nəfsə. İnsanın öz nəfsini, öz həqiqətini, mahiyyətini tanıması ağlın ən üstün dərəcəsidir. Allaha and verirəm, İzzət-i Cəlalına xadir. Bizləri də özünü tanıyanlardan və Rəbbini düzgün şəkildə tanıyanlardan qərar versin inşallah. Vəssəlamu aleykum və rəhmətullahi və bərakətuh.